Hər vaxtınız xeyir olsun dostlar. E, bu günləri mən artıq son zamanlarda məndən sıx-sıx soruşulan suallar, baxmayaraq ki mən buna e, düzdür videolarımda deyil, canlı yayınlarımda daima cavab vermişəm, amma təbi ki canlı yayın var, hamının izləmə imkanı olmur. Ona görə istədim bir bunu video şəklində çəkib hamınızla paylaşım. Sual nədir dostlar? Mən həmişə bir self-study, self-study, yəni özün özünlə məşğul olmaq ideyasını təbliğ edirəm. Lakin başa düşüləndir ki, bu günləri ölkəmizdə bu üslubla hazırlaşan çox az sayda kəsim var, belə deyək. Daha çox hamı üstünlük tutdur ki, də dostu üstünlük verir ki, kurslara getsin və yaxdakı ki, kimsə, hansısa bir müəllif onun belə deyək, bizimdir də başının üstündə dursun, ona yoxlasın daima. Yəni əcəb bir ciddi rejim yaratsın və s. amma self-study buna bənzəmir. Self-study tam bunun əksidir əslində. Self-study nə deməkdir? Yəni sən özün öz hədəflərini müəyyənləşdirib xırda-xırda və ya da ki, sürətlə işləyə bilirsən. Burada düzdür, sənə kurslardakı kimi məcbur deyil ki, hər həftə müəllim qarşısında 3 dəfə ev tapşırıqlarına dair ə, çıxış eləyəsən. Ona hesabat verəsən. Yox, belə deyil, self study. Self study əsasında odur ki, sən doğru material tapırsan. Təbii ki, burada mentor olmaq şərtdir. Məsələn, mən sıx-sıx tələbələrimlə bu gün işləyirəm. Yəni həftədə 3 dəfə 1 saat, saat yarım prinsipi ilə deyil, daha çox material və metodologiyanı yəni, izah edirik. Bir həftəlik və ya da ki, 2 həftəlik cədvəl qururuq. Tələbə burda hər də özü üçün işləyir. Təbii ki, sualları olanda mənə verə bilər, məndən soruşur, amma ümumiyyətlə artıq hesabatı yoxdur, yəni kurslardakı hər həftə 3 dəfə çalışmışdım, təhvil verdim. Belə bir şey yoxdur. Ona görə də belə fərqləndirsək kurslarla self-study-nin fərqi nədir? Mən birinci deyirdim ki, self-study-də material doğru seçilməli, dostlar. Məsələn, kurslarda biz artıq bunu danışmışıq. Əksərən bütün dərsləridir. Demək olar ki, qrammatika əsasında qurulur. Ordakı kitablar 99% akademik ingrisin inkişafına xidmət edir, hansı ki, gələcəkdə sizə test verməkdə və ya da ki, beynəlxalq imtahanlar verməkdə IELTS Toyful buna xidmət eləyəcək və əslində saatlara da baxsanız kurslar necədir? Həftədə bir də üç dəfə 1 saat yarım, yəni toplamda ay 18 saat gəlir və 2 ayda 36 saat və iddia edilir ki, bu 36 saatda bir səviyyə qutardıq. Amma real ingiliscə belə deyil. Bilirsiniz, mən bunu dəfələrlə izah etmişəm artıq. Real ingiliscədə siz 36 saatda bir səviyyə qutara bilməyəcəksiniz. Ona görə də bir növ artıq biz başa düşürük ki, kursa gedən insan ödəniş etdiyinə görə çalışır ki, test qutarsın çalışır ki kitab test qutarsın və o elə anlayır ki kitab test qurtarmaqla səviyyə adlamış olur ki belə deyir təəssür ki Ə, amma self study də bir qədər siz rahat olursuz və self study-də sən əslində həftədə 3 dəfə saat yarım deyil hər gün işləməlisən Və belə sə mənim təklif etdiyim materiallar olsun, ümumiyyətlə təbliğ etdiyim üslub olsun. Budur ki, sən hər gün dinləməlisən. Ən azından 1 saat, ən çoxu 3 saat ideal effekt verir. Hər gün dinləməlisən. Və bunu necə dinləməlisən, necə etməlisən, mən bir digər videomda sizlə paylaşmışdım. Yadıza gəlirsə, 7 günlük cədvəl vermişdim sizə dostlar. Yəni self-study bu mənada çox effektivdir. Mən xatırlayıram, öz tədris illərimdə Ə, yəni kurslara müraciət etməmişəm mən. Əsasən ə, özüm öz üzərimdə işləməyi seçmişəm. Çünki insan öz üzərində iş, işləyəndə bir qədər stress faktoru da aşağı olur. Bəyəq dediyim məqam, yəni kursa ödəniş etdiyinə görə sən məcbursan tez-tez keçirsən, amma self-studilərdə belə bir şeylər olmur əksərən. Yəni sən rahat işləyirsən ə bir məsələ də var ki, kursda əgər sən ancaq parta arxasında işləmək məcburiyyətində qalırsansa, self-study də belə deyil. Parkda iş işləyə bilərsən, əsasən dinləmə olur. Evdə edə bilərsən, hətta avtobusda işə gedəndə, işdən gələndə şəxsi maşınında dinləyə bilərsən ki, bir növ həyat tərzinə çevrilməlidir. Yəni kurslardakı üslub bizə ingilis dilini həyat tərzinə çevirməyə imkan vermir bu anlamda çünki biz mental cəhtdən sanki müəllimlərdən asılı qalırıq. Hər dəfə bunu müəllim yoxlamalıdır deyə bir ehtiyac duyuruq. Əslində mən deyədim bu riyaziyyat, fizika deyil. Xüsusilə əgər sən akademikdədirsə problem yoxdur, bunu edə bilərsən. Təbii ki, kimsə səni yoxlamalıdır. Amma ümumi ingilis dilində isə biz artıq danışmışıq ki, dil necə öyrənilir? Dinləmə üsulu bu. Dinləmə ilə etdikdə isə hər dəfə kiminsə səsini səffi düzəltməyə ehtiyac yoxdur. Sən bir dinləməni doğru proqramla edərsənsə, doğru materialla işləyirsənsə, artıq bir nöqtədən sonra dinləmə Ə, sənin həm dinləmə qabiliyyətini, həmçinin də hissə isə danışıq qabiliyyətini inkişaf ettirəcək. Ona görə də dostlar, mənim ə, şiddətli şəkildə o tələbələri töhfəm odur ki, əgər siz yaxın bir il ərzində akademik imtahan verməyəcəksiniz, IELTS Toyful əminəm ki, çoxları artıq belə olur. Ən azı mənimlə danışdıqan tələbələrdən bunu hiss edirəm, görürəm. Çünki beləliklə kurslara yaxınlaşanda tələbə deyir ki, mən istəmirəm akademik imtahan. Mən sadəcə danışmaq, dinləmək istəyirəm, amma təəssüf ki, onun qarşısına yani, akademik kitab qoyurlar. Və bu tələbə də maksimum 2 ay, 3 ay orada tav gətirir, çıxır. Çünki məqsədi bu deyil. O tələbə istəyir ki, kinolara baxsın, o tələbə istəyir ki, dil daşıyıcıları ilə də da kommunikasiya və bu kitablar ona xidmət etmir. Aydının görədi, yəni metod əhəmiyyətlidir, amma metod qədər dərslərin də doğru seçilməsi əhəmiyyətlidir. Əksər məsələn, mən dilinə, dilinə deyəndə tələbələrin əksəri dinlə hissəsini məndən götürür, amma akademik kitabları dinləyir ki, o da fayda vermir. Siz ki yəni deyirəm onun məqsədi sizə danışıq, dinləmə öyrətmək deyil, sizi skill test edirlər. Yəni bacarıq testlərini hazırlamaqdır. Aydın dostlar, ona görə də self-study bu mənada hesab edirəm ki, onun əvəzi yoxdur. İstər maddi baxımından sizə sərf edir. Yəni hər dəfə ödəniş etməyə ehtiyacı qalmır. İstər vaxt baxımından çox flexible-dır. Yəni kursda belədir ki, sənin bu gün saat 5-də dərsin varsa, çatdırıb işdə bilməmsənsə gedirsən, onu itmiş kimi hesablayırsan özün üçün və müəllim hesabat istirəyə bilmirsən, tələbə yoldaşlarından arxada qarsında o psixoloq sənə baskı yaradır. Çox tələbələr buna görə hətta kursu e, tərk edirlər ki, axı mən 2 ay də ödəniş edirəm, amma inkişaf hiss etmirəm. Amma selfdə də belə deyil. Ola bilsin ki, sən bu gün işləyə bilmədin, amma çox rahatlıqdan o sabah işləyə biləcəksən, kompensasiya edəcəksən. Ola bilsin ki, sən sinifdə işləyə bilmədin, sən avtobusda işləyəcəksənsə, sən parkda işləyəcəksənsə, evdə dinləyəcəksənsə Əksər tələbələr də mən bu günləri işdirəm deyir. Məsələn, xanımlar dedi ki, mən yemək bişirə-bişirər, artıq öncələr taxta ki, kinoya filmə baxardım, indi isə ingilis dili dinləyirəm. Bəzi yoldaşlar dedi ki, mən məsələn işdən evə, evdən işə gələndə öncələr ə, maşınımda radio qula asardım, indi ingilis dinləyirəm. Yəni, bax, bu bütün bunlar həm həyat tərzində çevrilə, 1 ildən sonra həqiqətən gözünüzü açırsınız ki, kifayət qədər siz dinləməlisiniz, həm istər dinləmə baxımından, həm danışıq baxımından inkişaf etmişdir. Oldu dostlar, ümid edirəm ki, bu video da bəzi bu self-study və kurslar arasında fərq aydınlıq gətirə bildim. Daha detallı əgər suallarınız çıxarsa, bax bu videonun altında şərh bölümündə yazarsınız, mən sizə ətraflı cavab verərəm. Hər birinizə uğurlar arzu edirəm. Sağ olun.